Bu zəfər Türk əzmi, Türk qərarlığı, tarixi möhtəşəm qələbəsidir. Haqqın, ədalətin bərqərarlığı, Heydər arzusunun təntənəsidir. Zəfər bayrağımız, bayraqdarımız, zəfər azad olan torpaqlarımız, zəfər baş tacımız, şah vüqarımız, qəzəbin vulkan tək püskürməsidir. Səbrin tükəndiyi sonuncu anda, zəfər qazanmaq üçün hərb meydanında, böyüklü-kiçikli vətən uğrunda, xalqın yumruq kimi birləşməsidir. Bu zəfər bu gündə zaman məkanın, qisasın, qeyrətin, şərəfin, şanın, ordusu ilə Ali Baş Komandanın şəri məğlub etmək nümunəsidir. Düşmən də tanındı, dost da tanındı, etibar, sədaqət, inam sınandı, sönmüş ocaqların çırağı yandı, zəfər namətlərə ibrət dərsidir. Zəfər and yerimiz, şəhid zirvəsi, oyanmış ruhların coşan nərəsi, göy türk yürüşünün hayqıran səsi, bu zəfər Turanın bir müjdəsidir.